إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أمرinizi təqvalı olmağınıza çağırıram. Bu Allah Taala'nın həm bizə həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyurur ki Allah Taala biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və bu gün peyğəmbər sallallahu əleyhi və səlləmin əzəmətli bir hədisinə toxunacaq. Əbu Zər radiyallahu anhunun rəvayət etdiyi İmam Buxarinin Ədəbül Mufradında, həmçinin Tirmizinin öz sünənində rəvayət etdiyi Peyğəmbər sallallahu aleyhi ve səlləmin əzəmətli bir tövsiyəsidir. Buyurur ki, Əbu Zər radiyallahu anhu qalə Rasulullah sallallahu aleyhi ve səlləm təbəssümükə fi vəcih əxikə ləkə sadəqa. Qardaşımın üzünə gülümsəməyin, təbəssüm etməyin sənin üçün sədəqədir. Və sonra davam edir və deyir ki, və əmrukə bil mə'rufi və nəhyikə ənül münkəri sadəqa. Yaxşılığı əmr edib, pislikdən çəkindirməyin sədəqədir. Və irşədikə rəculə fi ardı dalal ləkə sadəqa. İtmiş və itə biləcək bir yerdə, bir yolda bir insana yol göstərməyin sənin üçün sədəqədir. Və basaruka lir-raculi radiyil basar ləkə sadəqə. Gözü zəif görən bir insana yol göstərməyin sənin üçün sədəqədir. Və imatatukal hacara vəş-şavka vəl-azm ani't-tariqi ləkə sadəqə. Yoldan daşı, tikanı sümüyü götürməyin sənin üçün sədəqədir. Və ifraquka min dalvuka fi dalvi axika sadaqa. Öz qabından qardaşının qabına su tökməyin sənin üçün sədəqədir. Bu əzəmətli hədis hansı ki özündə əzəmətli tövsiyələri cəm edir. 7 xisləti hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə onu tövsiyə edir. Və bu hədis dəlalət edir ki, xeyrin qapları çoxdur. Xeyrin qapları saysız hesabsızdır. Həmçinin dəlalət edir ki və göstərir ki, niyyət önəmlidir. Niyyət önəmli məsələlərdən biridir və niyyət bəzən ola bilər ki, kiçik bir əməli elə böyütsün ki, ona görə əzəmətli savab alasan. Və ola bilsin ki, böyük bir əzəmətli əməl edəsən, lakin niyyətin onu fəsad etsin. Ona görə heç nə əldə etməyəsən, puç olsun bu əməlin. Ona görə bu niyyət bu hədisdə göstərir ki, bəzən bizə adi gələn və adət olaraq etdiyimiz əməllər, adi əməllər niyyətə görə bəzən ibadətə çevrilir. Və həmçinin bu hədis, əzəmətli hədis göstərir ki, İslam müsəlmanların bir-biri ilə münasibətinə necə önəm verib, onların bir-biri ilə bağlılığını, ünsiyyət qurmasını necə mühüm məsələlərdən hesab edib. Və həmçinin
bu hədis bəyan edib ki, insan yaxşılıqdan nə edə bilirsə etməlidir. Heç bir yaxşılığı balaca bir şey sayıb tərk etməməlidir. Əksinə, nə yaxşılıq varsa çalışmalıdır, can atmalıdır ki, bu yaxşılığı etsin. Bu yaxşılıq az olsa belə. Və kifayətdir ki, Allah Taala buyurub ki, fəmən yəməl mithqalə zarratin xeyran yara. Kim zərrə qədər və ya zərrə miqdarında bir xeyr etsə, onun mükafatını görəcək. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, لا تحقرن من المعروف شيئا. Yaxşılıqdan heç bir şeyi az sayma və ya rəzil təhqir olunan bir şey sayma. Və həmçinin hədis dəlalət edir ki, xeyrə çağıran insanlar, xeyrə dəvət edən insanlar bu hədisdən ibrət götürməlidir və bazardıqları qədər xeyirlər etməlidir. Xeyrə can atmalıdırlar ki, başqaları üçün nümunə olsunlar. Və həmçinin həm özlərinə bu xeyirdən, həm də başqalarına bu xeyirdən fayda verə bilsinlər. Ki, insanlar onların çağırdıqlarını onlardan qəbul etsinlər. Və onların qəlbləri bu insanlara tərəf çevrilsinlər. Buyurur ki, sallallahu aleyhi və səlləm, təbəssümukə fi vəcxi əxikə ləkə sadəqə. Qardaşının üzünə təbəssüm etməyin sənin üçün sədəqədir. Hədis dəlalət edir ki, möminə sevinc gətirmək və ya onu sevindirmək əzəmətli bir fəzilətdir və ya fəzilətli bir əməldir. Təbəssümukə fi vəcxi əxik. Qardaşının üzünə təbəssüm etmək. Yəni, onunla qarşılaşdığında onun üzünə gülmək, təbəssüm etmək sədəqədir. Yəni, yaxşılıqdır, savabdır və əzəmətli bir əcirdir. Fikir versən, buyurur ki, sallallahu aleyhi və səlləm, təbəssümuk, gülümsəmən, müəyyən bir kəsi qəst etmir, qeyri-müəyyənlikdə deyilir. Yəni, bütün müsəlmanlara xitab edir Peyğəmbər sallallahu aleyhi və səlləm. Yəni, ey müsəlmanlar, qardaşlarınızın üzünə təbəssüm etməniz sizin üçün sədəqədir və qardaşınızın, deyir Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni, müsəlman qardaşlarınızın üzünə təbəssüm etməniz sizin üçün sədəqədir. Müsəlman qardaşınız sizin doğma qardaşınız olsa da və ya olmasa da, müsəlmandırsa, onun üzünə təbəssüm etməyin sənin üçün sədəqədir. Yəni, əzəmətli əcirdir. Ona görə başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, buyurub ki, lə təhqiranna minəl mə'rufi şeyə, yaxşılıqdan heç nəyi az sayma və sonra buyurur ki, وَلَوْ أَنْ تَلْقَى أَخَاكَ بِوَجْهِ تَلْقِ. Hətta qardaşınla qarşılaşdığında ona gülümsəmək olsa belə. Bu yaxşılığı da heç də az sayma. Ona görə İbn-i Üyeynə buyurur ki, üzün təbəssümlü olması, üzün güləriz olması kifayətdir ki, insanlar arasında sevginin və yaxşılığın yayılmasının səbəbidir. Hansı ki, təbəssüm etmək və mülayim dayanışmaq elə də çətin bir əməl deyil. Və sonra buyurur ki, sallallahu aleyhi və səlləm, وَأَمْرُكَ بِالْمَعْرُوفِ صَدَقَ. Yaxşılığı əmr etməyin sənin üçün sədəqədir. Bu göstərir ki, sədəqənin mərtəbələri çoxdur. Sədəqə heç də malla verilən deyil. Əksinə, sədəqə necə ki, İbn-i Rəcəb rahiməhullah buyurub, iki növdür. Birincisi, hansı ki, birinci növ sədəqə, hansı ki, o sədəqəni verdikdə onun faydası başqalarına olur. Və bu istər mallı olsun, istər qeyrisi ilə, insanların ehtiyacını ödəməklə, onlara yaxşılıq etməklə, onlara yol göstərməklə, necə ki, bu hədisdə zikr olunub. Və ikinci növ sədəqə, hansı ki, insanın özünə qayıdır, malla deyil, mal xərcləməklə deyil, əksinə, insanın özünə fayda verən sədəqələrdir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm nə qədər çox hədisdə bu növ sədəqəni zikr edib. Zikr etmək, təsbih etmək, təkbir etmək, məscidə getmək. Bunlar hamısı müxtəlif hədislərdə gəldiyi kimi sədəqədəndir. Hansı ki, insanın özü üçün faydalıdır. Bu göstərir ki, bu hədis sədəqənin növləri çoxdur. Və kifayətdir ki, başqa bir hədisdə Əbu Zər radiyallahu anhunun hədisində Peyğəmbər sallallahu aleyhi və səlləm ona işarə edib. O vaxt ki, səhabələr həris idilər xeyrə və istəyirdilər xeyrə nail olmaq, lakin kasıb idilər. Və dedilər ki, ya Rasulallah, vardılar, bizi savab qazanmaqda ötüb getdilər, bizə elə bir əməl
göstər ki və ya öyrət ki, onlara çata bilək. Və Peyğəmbər s.ə.v nəyə öyrədir onlara? Deyir ki, təsbih etmək sədəqədir, təkbir etmək sədəqədir, təhlil etmək sədəqədir, lə iləhə illallah demək sədəqədir. Və başqa bir rivayətdə gəlir ki, deyirlər ki, səhabələr, ya Rasulallah vardılar, bunu eşitdi və onlar da buna əməl etdi. Və deyir ki, Peyğəmbər s.ə.v bu Allahın lütfüdür və ya fəzilətidir, onu istədiyinə verir. Və buyurur ki, Peyğəmbər s.ə.v yaxşılığı əmr etmək sədəqədir. Yaxşılığın hər bir növü, hansı ki şəriət onu yaxşılıq olaraq tanıyıb və ya yaxşılıq olaraq bilib onu əmr edib və ən əzəmətli yaxşılıq hansı ki şəriətimiz ilk onu tövsiyə edib və bütün peyğəmbərlər bu yaxşılığa görə göndərilib, ona çağırıb Allahın tohididir və şəriətin bildiyi qadaq və göstərdiyi qadağalardan çəkinmək sədəqədir. Şəriətin pis olaraq bildirdiyi və tanıtdığı pis əməllərdən, pis işlərdən çəkinmək, münkərdən, fəsaddan çəkinmək sədəqədir və ya çəkindirmək sədəqədir. Və ən əzəmətli şəriətin çəkindirdiyi Allah Taalaya şərik qoşmaqdır. Allah səni yaratdığı halda, yaratmış olduğu halda ona şərik qoşmaqdan şəriət səni çəkindirib. Və ona görə şəriət nə pis əməl göstəribsə və ya hansı əməlin pis və eybəcər olduğunu göstəribsə ondan çəkindirməyin sənin üçün sədəqədir. Və sonra buyurur ki, sallallahu aleyhi və səlləm, itə biləcək bir yerdə, bir torpaqda bir kişiyə yol göstərməyin, onu düz yola yönətməyin sənin üçün sədəqədir. Yəni, onu getmək istədiyi yola yönətməyin, azdığı yerdən xilas edib çıxartmağın sənin üçün sədəqədir. Və bəzi alimlər buyurub ki, və fərq etməz, zəlalətə düşsə belə, onu zəlalətdən çıxarmağın, bu dinlə onu hidayətə qovuşdurmağın, bu dini bu din öyrənilməyən və ya bilinməyən yerdə, olmayan yerdə onları bu dinə öyrətməyin sənin üçün sədəqədir, bu xeyri onlara çatdırmağın sənin üçün sədəqədir. Bu səbəbdən bəzi alimlər buyurub ki, fikir ver, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, fi ardı daləl, zəlalət olan yerdə, ona görə deyirlər ki, torpaq, yer zəlalətə nisbət olunub, sanki bu yer onun üçün xəlq olunub və bu yerdə, bu zəlalətdə olan insanları hidayətə qovuşdurmağın, hansı ki, həmin yerdə heç bir əlamət yoxdur hidayətin və ya doğru yolun və ya xeyrin, onları bu yola yönətməyin sənin üçün sədəqədir. Və sonra buyurur ki, sallallahu aleyhi və səlləm və basaruka, yəni gözü zəif olan, istər görən, istər zəif görən, istər heç görməyən bir insanı doğru yola yönətməyin sənin üçün sədəqədir, ona yol göstərməyin, əlindən tutmağın, ona kömək etməyin sənin üçün sədəqədir. Peyğəmbər s.ə.v buyurub ki, və basaruka, yəni ona göz olmağın, ona göstərməyin, sanki sən onun gözüsən, əlindən tutub aparırsan, bu da mübaləğədir, yəni bəlağətli sözlərindəndir Peyğəmbər s.ə.v-in, yəni ona kömək olmağın, ona heç bir əziyyətin deyməməsinə kömək olmağın sənin üçün sədəqədir. Və sonra buyurur ki, sallallahu aleyhi və səlləm, yerdən daşın, tikanın, sümüyün götürməyin sənin üçün sədəqədir. Yəni, insanlara nə əziyyət edirsə, onu aradan qaldırmağın sədəqədir. Və kifayətdir ki, yoldan əziyyət verən şeyi götürmək imandandır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, bu da İslam dininin kamilliyindəndir ki, məxluqatın həm dünyası ilə, həm ahirəti ilə maraqlanır, önəm verir. Ona görə fikir versən, deyir ki, yoldan, yəni müsəlmanların yolundan onlara əziyyət verəcək. İstər hərəkətlərinə, istərsə də baxdıqlarında onlara nə əziyyət verirsə, o əziyyəti aradan qaldırmağın sənin üçün sədəqədir. Və kifayətdir ki, bunu etməyin yolun haqqındandır, hansı ki, əmr olunub sənə ki, yolun haqqını verəsən. Fə'tut tariqa haqqı. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, yolun haqqını verin. Və dedilər ki, sahabələr, hansılar ki, xeyrə hamıdan çox həris idilər. Dedilər ki, ya Rasulallah, yolun haqqı nədir? Və dedi ki, sallallahu aleyhi və səlləm, gözü naməhrəmə baxmaqdan çəkmək, əziyyət verməkdən uzaq olmaq, əl çəkmək, salamı qaytarmaq və sonra buyurur ki, yaxşılığı əmr edib pislikdən çəkindirmək. Fikir versən, buyurur ki, yolda əziyyət verən
şeyi götürmək, yəni aradan qaldırmaq. Və bəzi alimlər buyurub ki, Peyğəmbər s.ə.v. buyurur ki, daşı və tikanı və sümüyü. Və bəzi alimlər bu hədisi şərh edəndə deyir ki, burada və ya mənasındadır. Yəni, bu istər daş olsun, istər tikan olsun, istər sümüy olsun, əziyyət verən nə olursa olsun, onlardan birini etməyin kifayətdir ki, sənə bu əzəmətli savab yazılsın. Sənə bu sədəqə kimi yazılsın və sonra buyurur ki, öz qabından qardaşının qabına su tökməyin sənin üçün sədəqədir. Bu su az olsa belə, əgər ona ehtiyac duyarsa, bu əməli etməyin sənin üçün sədəqədir. Gör, əgər onun su götürmək üçün və ya ona su verməyin üçün qabı olmasa necə? Və sonra bu hədisi şərh edən alimlər buyurur ki, bu hədis dəlalət edir ki, həmçinin xeyr əhli, xeyrə dəvət edən insanlar bu gözəl söz və əxlaqlarda olmalıdırlar. Bu gözəl əməllərlə, bu gözəl sözlərlə öz əxlaqlarını düzətməlidirlər ki, insanlar onları sevsin və qəlbləri onlara çevrilsin. Həmçinin hədis dəlalət edir ki, xeyrə çağıran, xeyrə dəvət edən insan öz heybətini, hörmətini, görkəmini qorumalıdır ki, insanların gözündən düşməsin. Və əgər şəriət təbəssüm etməyə əmr edibsə, lakin bu deməkdir ki, deyil ki, insan qəhqəhə ilə gülə bilər və ya ömrünün hamısını gülməklə, zarafatlaşmaqla keçirə bilər. Xeyr, əksinə İmam Zəhəbi, Rahimahullah buna işarə olaraq vurğulayır ki, kim çox zarafat edən, çox gülüb danışan kimi tanınırsa, gərək nəfsi ilə mübarizə aparsın. Nəfsini öyrətsin və gülməyi azaltsın. Gülməyini azaltsın ki, insanlarda ona qarşı nifrət və kin oyanmasın. Həmçinin kim çox kədərli, qaşqabaqlı, qəzəbli kimi tanınırsa, o insan da gözəl əxlaqla əxlaqlanmalıdır və pis əxlaqdan uzaq olmalıdır və hərdən təbəssüm etməlidir, gülümsəməlidir ki, insanlar ona qarşı insanlarda məhəbbət yaransın. Ona görə nə orta yoldan kənara çıxırsa, məzəmmət olunur, pislənir, tənbəh olunur. Ona görə də insan nəfsi ilə mübarizə aparmalı və nəfsini ədəbləndirməlidir. Allah Taala bizi bu gözəl xislətlər üzərində etsin, bizi eşidib faydalanlardan etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəl muslim min kulli zəmb fəstəğfiru innəhul qafur rahim. Elhamdülillahi rabbil ələmin və salatu və salamu alə əşrəf ilənbiyyəyi və mürsəlin Nəbiyyə Muhammedin və alə əlihi və sahbihi və səlləmə təslimən kəthirə. İbədəlləh, innəlləhi yəmr bil ədli və l-ihsəni və itəyidil qurbə və yənhəni l-fəhşəyi və l-münkəri və l-bəqi yəidukum ləalləkum tezəkkərun və əqimus salam.